Moskvanın Basmanny rayon məhkəməsi Korkus City Hall konsert zalonunda terror aktı törətməkdə şübhəli bilinən 4 nəfər Valeriyon Mirzayev, Muhamməd Sabir Faizov, Said Kərimi Ratsabalizodi və Şamsiddin Fəridun barəsində məhniyyətinə də kaps qət imkan tədbiri verib. Təqsirləndirilənlərdən yalnız Faizova məhkəmə prosesi mətbuatə qapalı keçirilib. Məhkəmənin qapalı keçirilməsi proses zamanı dövlət sirri sayıla biləcək məlumatın açıqlanması təhlükəsi ilə əlaqələndirilib.